Həyatımızın hər dönəmində, hər anında yaşamımıza, təhsilimizə, sağlamlığımıza, milli mənəvi dəyərlərimizin formalaşmasına böyük təsiri olan varlığı ilə bizə dəstək verən xanımlarımızın günüdür. İndi təqdim edəcəyimiz sürətdə ordumuza dayaq olan qadınlarımızla danışacağıq. Bugün onların da günüdür. Gecə gündüz əsas məqsədləri daha çox can qurtarmaq olan qadınlarımızın yanına gəlmişik ki, onlar söhbət hərbi həkimlərimizdən, tibbi personalımızdan gedir. 44 günlük vətən müharibəsində bu qadınlar həm ön, həm də arxa cəbhədə şücaəti ilə də yadda qaldı. Onlar yaralanan hərbi qulluqçularımızın köməyinə ilk çatanlardan idi. Bu müharibəni biz də onlarla çiyin-çiyinə, əldə silah tutmaqla deyil, yəni öz alətlərimizlə biz onlarla vuruşduq. Baxmayaraq ki, düzdür, çətin bir dövr idi, çox mənəvi, psixoloji olaraq çox çətin bir dövr idi. Ancaq öz kollektivimizlə, həkimlərimizlə buna çiyin-çiyinə gəlib bu nailiyyətləri əldə elədik və bu 44 günlük müharibə bizim də qələbəmiz oldu. Onları müayinə və müalicə edirik. Ehtiyac olanları biz hospitala yönləndiririk. Yəni, əməliyyata ehtiyac olanları. Lap kiçik əməliyyatlar olanda çalışdığımız qədər özümüz kömək edirik burada. Travma alanlar olur, gəlir bizdən, komissiyadan keçirlər və onları biz çalışdığımız qədər köməkli edib hərbi hissələrinə yola salırıq. Zərif qəhrəmanlarımız təkcə ön cəbhədə deyil, həm də arxa cəbhədə yoruldum demədən çalışır. Bizim poliklinikanın iki dəfə Qarabağ müharibəsi düşüb qismətinə. 91-93-cü illərdə, bir də 16-cı, təbii ki, 2020-ci ildə demək olar ki, lap ağır oldu yükümüz. Tibb xidmətinin üzərinə çox böyük bir yük düşdü. Həqiqətən də hərbiçilərimiz orada vuruşurdu, biz burada bir hərbiçi bacısı kimi. Yəni, həyatımı bura sərf eləmişəmsə, ya kiməsə, haradasa bir kömək eləmişəmsə, bir malicə vaxtı ona mənim köməkliyim deyibsə, mən özüm çox fəxr eləyirəm bundan. Elə günü bugün də onlar öz fəaliyyətlərini sevgi ilə, hürmətlə və gürur hissi ilə davam etdirirlər. Bildiyiniz kimi, hərbi qulluqçular gərgin rejimli təlimlərdə və məşqlərdə iştirak edirlər. Vətənimizin keşiyində duran hərbi qulluqçuların sağlığını bizə etibar etməsi bizim üçün sözün əsl mənasında şərəfli bir vəzifədir. Bizim kollektivin 80% xanımlardan ibarətdir. Kollektivimizdə olan bütün xanımları ürəkdən təbrik edirəm. Qadın hərbi qulluqçu olmaq həm şərəfli və qürurlu bir hissdir. Azərbaycan qadını hər sahədə başı dik, alnı açıq, məsuliyyətlə öz işini görür, yaşından, peşəsindən asılı olmayaraq. Hərbi qulluqçularımızın qayğısına qalanlar həm də onların təmiz və səliqəli olmalarına cavabdehdi. Baş klinik hospitaldan, hamam çamaşır kombinatında 22 mülkiçi işləyir. Yuyucu maşınların operatoru, qurucu maşınların operatoru, ütücü maşınların operatoru və qəbirici çeşitləyici var. Bərbərlər, dərzilər var. Bura çirkli paltarlar qəbul edirik, yuyur, götürürük. 400-500 çirkli mallar qəbul edirik. Və onlar yuyulur, vurulur qurudana, qurudandan gəlir ütüyə. Ütülürük, veririk təhvil qəbul edicə. Mən də anayam, xidmət edirik vətənə, var olsun əskərlərimiz. Hərbi qulluqçularımızın yeməyinə, günlük qidalanmalarına məsul olan xanımlarımız da peşələrinə xüsusi sevgi və məsuliyyətlə yanaşır. Müalicədə olan xəstələrə və müayinəyə gələn hərbi qulluqçulara yeməklər hazırlanır. Bu yeməkləri həm ümumi qoşun normaları üzrə, həm pəhriz müalicə norması üzrə yeməklərdir. Müalicə norması üzrə pəhrizlər, 7 pəhriz masası üzrə yeməklər hazırlanır. Müsahiblərimiz simasında bütün qadınlarımızın bayramını təbrik edir. Onların həyatda həmişə zərif olduqları qədər güclü, məsuliyyətli olduqları qədər azad, mərd olduqları qədər xoşbəxt olmalarını arzu edirik. Zeynəb Fərəzadə, Sərxan Daşdəmirov, Rizvan Əkbərli, İTV Xəbər.